Bitki tərkibli olsa belə, uşaqlara yuxu dərmanı vermək doğru deyil. Yuxu dərmanları uşaqlarda bir çox mental funksiyalara mənfi təsir edir. Bu sözləri Səhiyyə Televiziyasının qonağı olan nevropatolog Elşən Qarayev deyib. Bizə müraciət edən pasientlərin əksəriyyətində görürük ki, valideynlər ən xırda səbəblərdən belə uşaqlarına yuxu dərmanları verirlər və bu yuxu dərmanları uşaqlarda sonralar başqa psixoneuroloji şikayətlər yarada bilirlər. Həkim müayinəsi olmalıdır. Əgər yuxusuzluğa səbəb ola biləcək hansısa psixoneuroloji şikayət varsa, ilk növbədə o şikayət aradan qaldırılıb müalicə olunmalıdır. Digər tərəfdən, yuxunun keyfiyyətinin yaxşılaşdırılması üçün valideynlərə tövsiyə edirik ki, uşaqlar yatmamışdan əvvəl televiziya və telefon ekranlarından uzaq tutulsun, çay, kofe, şokolad kimi qidalar qəbul etməsin, mümkün qədər təmiz havada gəzdirilsin. Həmçinin hər axşam eyni saatda yuxuya getmələrini də tövsiyə edə bilərik deyə nevropatoloq öz məsləhətlərini verib.